Bir rəqəm dedilər mənə. Baxın, bu qədər vergiləri artırırlar. Niyə artırırlar? Mən sizə deyim. Dövlət müəssisələrinin bir illik rabitə və nəqliyyat xərcləri 521 milyon manat imiş. 520, yarım milyard pul bu adamlar maşınlarına və benzinlərinə və telefon danışıqlarına pul xərcləyirlər bir ildə. Elə qısmaq istəyirsinizsə ondan qısın da. Yəni bilmirəm mən nə deyim. Buradan yenə deyirəm. Parlamentdə təmsil olunan 11 partiyaya, 125 millət vəkilinə müraciət edirəm. Bu sənədləri, bu kağız kuzları bu formada qəbul eləməyin. İnsanlara xidmət eləyin. İnsanların etirazını bildirin. Ayda 2 dəfə gedirsiniz görüşə o seçicilərlə. Görün seçiciləriniz bu vergilərdən, bu təkliflərdən razıdırlarmı? Yəni bizim başqa yolumuz yoxdur zaten. AK Parti ola parlamentdə təmsil olunsa bu sözü orada deyərdi. Amma təəssüf ki, yəni biz AK Parti olaraq bu vergilərin, soyğunçu vergilərin qətəleyinəyi, xalqı düşünməyən belə bir büdcə layihəsinin qətəleyinəyi və parlamentə təklif edirik ki, bunu elə oradan da geri qaytarsınlar.